Şəkidə növbəti dəfə yalan sancmalı baş verib. Şirinbulaq kənd sakin 31 yaşlı Faris Səlimov xəsarət alıb. O, ailəsinə məxsus torpaq sahəsində işləyən zaman ilan qəfildən sağ ayağının baldır nahiyəsindən dişləyib. Zərər çəkən Şəki Mərkəzi Rayon Xəstəxanasına çatdırılaraq reanimasiya şöbəsinə yerləşdirilib. Faris Səlimova lazımı tibbi yardım göstərilib, zəhər əleyhinə qarşı zərdab vurulub, vəziyyətinin orta ağır olduğu bildirilir.